Göranboyda yangın hadisəsi baş verib. Rayonun Cinli Bolsulu kəndində vətəndaşa məxsus ümumi sahəsi 102 kvadrat metr olan tövlənin dam örtüyünün yanar konstruksiyaları 52 kvadrat metr sahədə və damına yığılan 4 ton ot bağlamasının 2 tonu yanıb. Tövlənin və ot bağlamasının qalan hissəsi yangından mühafizə olunub. Yangın saat 20 radələrində yangın söndürənlər tərəfindən söndürülüb. Hadisə zamanı xəsarət alan olmayıb, fakt araşdırılır.